Salam əziz izləyicilər. Hal-hazırda Bakı şəhərinə yağış yağır. Bura Nəsimi rayon ərazisidir. Nəsimi rayon Nəcəf bəy Vəzirov küçəsi. Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinin qarşısıdır. Bakı şəhərinə gözəl-gözəl yağış yağır. Artıq bunu da gördük. Yəni Bakı şəhərində yağışın görülməsi çox maraqlı gəlir insana. Yətər. Rövşən, yağış necədir? Yağış yaxşıdır. Yağış necədir yağış? Qəşəkdir. Əhsən. Bunda deyirlər, ha, Novruz gəlir, yaz gəlir. Yaz gəlməyi ilə, özü ilə bərabər yağış da gəlir. Rəhməti, bərəkətidir. And verirəm Allahu Teala'nın izzəti cəlalına, Allahu Teala'nın böyüklüyünə, öz Allahlığına xatir. Allahu Teala mübarək, kəfənsiz yatan şəhidlərimizə xatir. Öz rəhmətini, məğfirətini bizlərin, cümləmizin üzərindən əksik etməsin. Bu videonu mən sizlərlə paylaşıram. Respublika xəbər.az informasiya xəbər portalının rəhbəri olaraq mən hər bir maraqlı anları çəkib sizlərlə paylaşacağım. Sizlərdən də xahişim odur ki, sizlər də mənim YouTube kanalıma abunə olasınız.